Xəbərə keçməmişdən əvvəl biz Xəbər kanalına abunə olaraq like edin. Öncədən hər birinizə təşəkkür edirik. Son dəqiqə, hər dəfə məğlub olan ermənilər dayanmaq bilmir, görün bu dəfə nəyə atırlar. Erməni mənbələri bildirir ki, Azərbaycan ordusu dünən düşmən təxribatının qarşısını alarkən təhlükəsizliyi təmin etmək üçün bir neçə mövqeyə nəzarət ələ keçirib. Belə ki, Kəlbəcər və Laçın istiqamətlərində ermənilərin yerləşdiyi və davamlı olaraq təxribat törətdikləri iki mövqe ordumuzun nəzarətinə keçib. Yerli media və rəsmi qurumlar bildiriblər ki, dünənki döyüşlərdən sonra Azərbaycan hərbiçiləri İşxansar kəndinin 5 kilometrdə qərarlaşıblar. Bu isə Naxçıvanla aramızda məsafənin 27 kilometrə düşməsinə gətirib çıxarıb. Ruslar erməni əskərlərin meyitlərini axtarır gələn xəbərlərə görə, bölgəyə gəlmiş Rus sülhməramlı kontingenti Ermənistanın xahişinə əsasən dünən döyüş getmiş ərazilərdə erməni əskərlərin meyitlərini axtarır. Şamaz info xəbər verir ki, düşmən təxribatından sonra meyitlərini atıb qaçan ermənilər onların tapılması üçün ruslardan xahiş ediblər. Rəsmi İrəvan bildirib ki, hazırda onlarda olan məlumata görə 24 əskərlərinin aqibətindən heç bir xəbərləri yoxdur. Həmin əskərlərin döyüşlər zamanı öldürüldüyü və onların meyitlərinin Azərbaycan ərazisində qaldığı qeyd edilir. İşxansar və Angixakotda könüllü batalyonlar yaradılır döyüşlər dayansa da, ermənilər dayanmaq fikrində deyillər. Onlar hər vəclə çalışırlar ki, sərhəddə yerləşib, orada təxribat törətsinlər. Elə bu səbəbdəndir ki, Sünik vilayətinin İşxansar kəndinin sakinləri bugün səhər saatlarından yerli icmanın qarşısına toplaşaraq könüllü özünü müdafiə batalyonları yaratdıqlarını bəyan ediblər. Həmin dəstələr Ermənistan hökumətindən təcili olaraq silah tələb ediblər. Bildiriblər ki, Azərbaycan ordusu onların 5 kilometrdə dayanıb və onların qarşısını kəsmək üçün kənd sakinlərinin yetərli qədər qüvvələri var. Onlara yalnız silah lazımdır. Biz heç yerə getmək fikrində deyilik. Hökumətdən tələb edirik ki, təcili olaraq bizə silah versin. Türklər yaxınlığımız gəlib çıxıblar. Analoji vəziyyət Sünikin Angixakot kəndində əd yaşanır. Onlar da könüllülərdən ibarət dəstərlə yaradır və hökumətdən silah tələb edirlər. Thank you.